Avqustun 31-də Fransanın Azərbaycandakı səfiri An Buayun Xarici İşlər Nazirliyinə çağırılıb. Bu barədə nazirlikdə məlumat verilib. Görüş zamanı Paris şəhərinin meri An Hidalgo daxil olmaqla Fransanın bir neçə şəhərinin rəhbər şəxslərinin müşayiəti ilə humanitar yük adı altında Laçın sərhəd buraxılış məntəqəsi istiqamətinə nəqliyyat vasitələrinin göndərilməsi və həmin şəxslər tərəfindən Azərbaycana qarşı təxribatçı bəyanatlar səsləndirilməsindən bağlı Xarici İşlər Nazirliyinin etiraz notası Fransa səfirinə təqdim edilib.